Beynəlxalq Qızıl Xaç Komitəsi Azərbaycanlı əsirlərə baş çəkib. Beynəlxalq Qızıl Xaç Komitəsinin baş çəkdiyi şəxslər sentyabrın 27-sindən bəri saxlanılanlardır. Stat. Biz münaqişə nəticəsində saxlanılan şəxslərə mütəmadi baş çəkməyə davam edirik. Mandatına uyğun olaraq, komitə saxlanılan şəxslərə ona görə baş çəkir ki, saxlanma şəraiti və onlarla rəftarı monitoring etsin. Həmçinin saxlanılan şəxslərə ailələri ilə əlaqə saxlamalarına şərait yaratsın. Beynəlxalq Qızıl Xaç Komitəsi mandatına əsasən Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar saxlanılan şəxslərə olan rəftarı və onların saxlanma şəraitini monitoring edir və həmçinin bu şəxslərə ailə əlaqələrini saxlamaqda köməkliyi göstərir. Statın sonu. Beynəlxalq Qızıl Xaç Komitəsindən bildirilib ki, Bayram Kərimova baş çəkilib, səhhətində heç bir problem yoxdur. Bayram Kərimova atasının və həyat yoldaşının göndərdiyi məktublar da çatdırılıb və o məktubları oxuyub. Bununla belə, Kərimov ailə üzvlərinə məktub yazmayıb. Deyib ki, həyəcanlıdır. Qarabağ müharibəsi zamanı ermənilərə əsir düşən Amin Musayev isə ailəsinə məktub göndərib. Amin anasına ünvanladığı məktubda yaxşı olduğunu bildirib və anasından özünə yaxşı baxmasını xahiş edib.